Xaçman sakini Ömər Hacıbalayev artıq 20 ildən çoxdur ki, müxtəlif növ quşlar saxlayır. 1996-cı ilə qədər Sumqayıt şəhərində yaşayan qəhrəmanım quşçuluq təsərrüfatını yaratmaq və genişləndirmək üçün Xaçmaz rayonuna köçüb. Şəhərdə yaşayan heyvan saxlamışam, bülbül, balıq, tutuquşu. Ona görə də qayıtıb gəlmişəm kəntə ki, şəhərdən heyvanatla məşğul olmaq. Burada hər gün quş saxlayıram. Əksəriyyəti Azərbaycanda olmayan quşlardır. Rusiyadan dostlarım, mən Rusiyada olduğum çox olmuşam, dostlarım var, onların köməyi ilə, mənim öz oğlum Rusiyada olur. O yumurta hər il gələndə mənə yumurtalar, üç sort quşlardan gətirir. Belə-belə çıxartmışam. Mən bir 30-a yaxın, bəlkə çox olar ki, növ quşlar var məndə. İxtisasca mühəndis olan sahibkar bildirir ki, bu sahəyə insanda maraq olmalıdır. O, işi ilə əlaqədar müxtəlif coğrafi məkanlarda yaşasa da, həmişə quş bəsləyib. Hətta Rusiyanın ən soyuq vilayətlərində yaşadığı dövrdə belə quşçuluqla məşğul olub. Həmçinin fermer hazırda maldarlıq və arıçılığa da meyil salıb. Təsərrüfatını genişləndirən sahibkar nadir quş növlərini çoxaltmağı planlaşdırır. Gördüyünüz bu quşlar Sibir qırqovulu adlanır. Onların əsas fərqli xüsusiyyəti ondan ibarətdir ki, 50-60 dərəcə soyuğa dözə bilir və Azərbaycanda çox az yayılıb. Hazırda sahibkarın təsərrüfatında Qafqaz, Rumuniya, Sibir qırqovulu, Kəkliyi bildirçin, Qu, Yapon toyuğu, Gümüşü qırqovul, Tovuz quşu və başqa növlər var. O artıq bu sahədən gəlir əldə edir. Elan verir, kimə gəlir tələbat istəyirsə gəlir, siz quşu olsun, siz yumurtası olsun. Gəlirlər, alırlar, aparırlar. Uyğun qiymətdə də danışırıq. İstəyirəm ki, quşlasın da, hamı saxlasın, gözəlləşsin. Təbiətdir də, həm təbiətiniz gözəl görünür, yaxşı olar. Həm də boş vaxtında da məşğuliyyətdir də, elə ki, belə ziyanı bir şey yoxdur. Vaxt-vaxt gəlib gözəllik saxlayırdım onları, amma indi satıram, ailəmi saxlayıram. Ömər Hacıbalayev gələcəkdə yeni quş növlərini Azərbaycana gətirmək arzusundadır. O artıq bu istəyini reallaşdırmaq üçün bir sıra addımlar da atıb. Xarici ölkələrdən müxtəlif dekorativ quş yumurtalarını sifariş edən sahibkar hazırda onların saxlanma şəraitinə uyğun yer hazırlayır.